Qiymət standart olaraq 70 60 manat. 60 manatdır standart olaraq. Baxın, burada gördüyünüz altılı şar çeşidləri, ağ işıqla gördüyünüz bu altılı şarlılar qiymət 120 manatdır pərakəndə qiymət. Spot modelləri, spot modellərimizdə də qiymət olaraq 10 manatdan başlayır. Hal-hazırda qiymət olaraq ümumilikdə misal olaraq deyəsi olsaq bu modellərdə 300 manatdan başlayır ən sadə çeşidləri. Yəni yay mövsümüdür, inşaatın, təmir tikintinin ən qızğın dönəmidir ki, bu videonu da elə ona görə çəkdik ki, biraz uzaqdan götürürsən. Mağaza tam düşür. Salam əzizləyicilər, xoş gördük hər birinizi. Mən Ağacan Ağayev. Bu gün sizlər üçün növbəti toptancı mağazadan detallı video çəkib hazırlayırıq ki, bu sahədə cəmi cümi bir dəfə çəkilişimiz olub. İkinci toptancı mağazadır ki, bu sahədə fəaliyyət göstərən sizlər üçün çəkilişini edirik. Çilçıraq mağazasıdır Erto. Lighting, işıqlandırmaya aid fərqli-fərqli çeşid məhsullar var. İnşallah içəri keçib ümumi olaraq məlumat verəcəm. Ünvanı başa salım sizə. Ən rahat yolun kənarındadır. Meyvəli dairəsindən gəlirsiniz. Birinci dairə Abşeronun loqosu olan dairə Abşeron Ticarət Mərkəzi, sola dönürsüz. Sahara Electronics-i görürsüz. Böyük elektronika mağazasıdır. Həmən sırada ilə dairədən 70-60 metr irəlidə sağda görmüş olursunuz. İrəlidə də Lady Today və digər mağazalardır ki, bundan öncə də sizlər üçün çəkib təqdim eləmişdik. İçəri keçib ümumi olaraq məlumat verəcəm. Mağazanın ünvan olaraq yerləşir Abşeron Mall ərazisi, korpus 8, mağaza nömrəsi 1. Yenə hər hansı sual, çətinlik olarsa, konum almaq istəsəniz qeyd etdiyimiz əlaqə nömrələrindən rahat şəkildə yazıb WhatsApp üzərindən konum ala bilərsiniz. Mağazaya keçmədən öncə kanalımıza mütləq abunə olun, videoları bəyənin ki, sizin də qarşınıza digər videolarımız çıxsın. Bu videonu da bu məhsulları satan, ehtiyacı olan, təmir etdirən, təmir işlərlə məşğul olan dostlarınızla mütləq paylaşın ki, onlar da tanıyıb faydalansınlar. İndi isə mağazadan ümumi sizə bir-bir detallı şəkildə göstərməyə çalışacağam ki, hansı çeşid məhsullar var, qiymətlər ümumi olaraq neçədən başlayır. Ümumi olaraq nəzərinizə çatdırım ki, məhsul kateqoriya olaraq orta və yuxarı segment məhsullardır ki, lüstra çeşidləridir ki, fərqli-fərqli gördüyünüz kimi yüzlərlə mağazada çeşidlər var. Həm klassik, həm avangard, modern üslubda olan fərqli-fərqli çeşidlər var. İnşallah girişdən sağ tərəfdən başlayacağam sizlərə pləkan üstü modellərdən göstərib, daha sonra isə yenə mağaza boyunca digər çeşidlərdə təqdim eləyəcəm. Bu toptancı mağazada 15 ildən çoxdur ki, bazarda fəaliyyət göstərir, bu sahədə fəaliyyət göstərir. Həm Abşeron Mall ərazisində, həmçinin də Prestij B korpusunda, Abşeron Ticarət Mərkəzinin digər korpusunda mağazalar var. Sizə hansı yaxındırsa, uyğundursa, yenə həmin mağazaları ünvanlardan maraqlana bilərsiniz. Mağazanın sosial şəbəkə ünvanlarını da aşağıda qeyd edirəm. Hər hansı sualınız olarsa və yaxud da digər çeşidləri daha yaxından görmək istəsəniz, orada mütəmadi paylaşımlar olunur ki, oradan da izləyə bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, mağazada gördüyünüz bu çeşidlər showroom məqsədli, yəni bir qism çeşidlərdir. Ehtiyacınız olacaq digər çeşidlər də olarsa, ölçü baxımından daha böyük, bu pləkan üstü modellər misal olaraq bu ölçüləri var. Bəzən olar ki, obyektlər üçün, şadlıq sarayları və sair kimi məkanlar üçün, obyektlər üçün daha böyük ölçüdə ehtiyacınız olursa, yenə mağazaya sifariş verə bilərsiniz. Mağazanın anbarında digər filialında, həmçinin də stokda, ambarda digər çeşidlər də var ki, rahat şəkildə mağazadan sorğu ala bilərsiniz və yaxud da olmasa belə rahat şəkildə sifariş eləyib onu da gətirmək mümkündür ki, qısa zamanda sizin üçün gətirib təhvil verə bilirlər. Gördüyünüz kimi, baxın, pləkan üstü modellərin fərqli-fərqli çeşidləri var. Həm forma baxımından, işıqlandırma baxımından sarı işıqla olan var, ağ işıqla olan çeşidlər də var. Qiymət olaraq ümumilikdə misal olaraq deyəsi olsaq bu modellərdə 300 manatdan başlayır ən sadə çeşidləri. Yenə də materialına görə və görünüşünə görə bu sallama detalların sayına görə qiymət formalaşır ki, gördüyünüz kimi fərqli-fərqli 300 manatdan başlayaraq 450, 500, 600 manat və üzü yuxarı qiymətlər dəyişir. Nəzərdə çatdırım ki, bizim kanaldan gəldiyinizi bildirin. İnşallah qeyd olunan pərakəndə satış qiymətlərindən də aşağı qiymətə sizə təklif olunacaq. Bununla bağlı da mağaza rəhbəri bizə söylədi. Ondan da əlavə olaraq mağazanın çatdırılma məsələsidir ki, şəhər daxili pərakəndə alış zamanı şəhər daxili çatdırılmalar mağaza tərəfindən təmin olunur. Regionlara da həmçinin buradan işləyən yük maşınları vasitəsilə göndərilir ki, rahat şəkildə siz də məhsullarınızı əldə eləyə bilirsiniz. Daha sonra keçirik. Burada gördüyünüz kimi qonaq otağı üçün, zallar üçün olan fərqli-fərqli modern və avangard üslubda. Üslubları səhv yanlış deyə bilərəm. Dizaynerlər, interyer dizaynerlər filanlar bunlar bizdən yanlışlığı tutmasın. Bizim ixtisasımız deyil. İndi bildiyimiz qədər anlatmağa çalışıram. Fərqli-fərqli gördüyünüz kimi yüzlərlə. Baxın belə Kristal modellər var. Baxın belə orta LED modellər var ki, həm şirkət ofislərində və yaxud da girişlərdə, fayelərdə bu modellərdən çox rast gəlmək olur ki, burada da fərqli-fərqli var. Baxın belə fərqli adlarını bilmirəm indi necə modeldir. Baxın çiçək fiqur olaraq elə bil ki, güldür, yarpaqları var. Baxın belə modeli var. Sallama modeli, bu da pləkan üstü modeldir yəqin ki. Daha sonra baxın belə yekə 10 12-li şamdır, səhv eləmirəmsə bayaq qeyd elədik. Qiymət 500 manatdır. Baxın bunun pərakəndə satış qiyməti 500 manatdır. Topdan alıcılar, mağazalar, cehizlik mağazaları, lüstra satılışı ilə məşğul olan mağazalar topdan alış zamanı isə qiymətlər daha fərqli olacaq ki, onu da yenə mağazadan əlaqə saxlayıb dəqiqləşdirə bilərsiniz. Baxın belə yenə fərqli model var. Kristal buz modelidir belə, sallama modeldir. Daha böyük otaqlar üçün, zallar üçün baxın burada belə daha iri həcmli olan çeşidlər var. Fərqli-fərqli görüntüdə, dizaynda zövqünüzə uyğun, interyerinizə uyğun çeşidlərini tapa bilərsiniz. Burada yenə sallama belə buz modellərdir, şamdan modelləridir, bra çeşidləridir. Baxın ən böyük məncə budur. Həmən avangard üslubda olan. Kənardan çox gözəl görüntüsü var. Daha sonra bu tərəfdə yenə əlavə olaraq bra çeşidlərini görürsünüz ki, daxili fasad yox, ancaq daxili otaqlar üçün, yenə də ofislər üçün, məkanlar üçün, villalar üçün nəzərdə tutulub. Burada da qiymətlər sadə çeşidləri 50 manatdan başlayır. Üzü yuxarı 70, 100, 110, 120. Həm dekorativ olan çeşidləri var. Baxın belə ay formasında, aycıq formasında, əl formasında, həmçinin də sadə, standart, klassik, yenə avangard və sair kimi üslubda adlarını bilənlər daha yaxşı bilirsinizsə qeyd eləyə bilərsiniz. Burada da yenə fərqli modern üslubda olan, kristal, şüşə dizaynda olan fərqli-fərqli çeşidlər var ki, arxa kadrda inşallah ümumi olaraq daha detallı göstərməyə çalışacağam. Həmçinin də mağazada sadə ayaqüstü nasnik modelləri var ki, bir neçə modellər burada görürsünüz. Bunlar da qiymət olaraq 120 manatdan başlayır. Həmçinin də tumba üstü olan, yerdən olan, şkaf üstü olan modellər də var, fərqli-fərqli. Onlar da 50-60 manatdan başlayır, üzü yuxarı qiymət dəyişir. Baxın belə şamdan modellər var, klassik ya avangard üslubu gedir. Baxın bronz rəngdə. Rəng olaraq da gümüşü rəng, bronz rəngdə fərqli-fərqli çeşidlər var. Belə sallama model var. Həm qeyd etdiyim kimi restoranlarda üçün, obyektlər üçün, bağ evləri üçün olan modellər var. Belə fərqli, klassik üslubda olan bir model var. Daha sonra bu modellər LED modellər. LED modellərin irəlidə daha fərqli çeşidləri var ki, onları göstərəcəm. Yenə də buradan da belə sallama fərqli-fərqli çeşidlərini görə bilirsiniz. Spot modelləri, spot modellərimizdə də qiymət olaraq 10 manatdan başlayır. Hal-hazırda mağazaya yeni məhsullar gəlməkdədir. İnşallah Çindən sifariş olunub. Burada da bir qismi boşaldırıb inşallah əvəz olunacaq. Spot modellərdə 10 manatdan başlayır və burada həmçinin reys üstü modellər də var ki, bunlar da mağazalarda, showroomlarda, geyim mağazaları, nə bilim, digər qızıl mağazalar və sair ki, ən çox istifadə olunur. Həmən bu modellərdən reys üstü və nə deyirlər, proyektor kimi vuran. Bunların da fərqli-fərqli zəhmət olmasa göstərək. Baxın, ən xırda bu ölçüdən başlayaraq fərqli-fərqli ölçülərdə olan çeşidlər var. Spot modellərinin də burada gördüyünüz kimi fərqli bir 50-60 cür fərqli çeşidlər var ki, sadələr 10 manatdan başlayır, yenə üzü yuxarı keyfiyyətinə görə, materialına görə qiyməti dəyişəcək. Bu tərəfdə də yenə nasnik modellərini görürsünüz burada fərqli çeşidlərdə. Klassik üslubda, avangard üslubu gedir yoxsa baxın belə şamdanlı modellər var, fərqli-fərqli. Kiçik ölçülər. Şamdanlı modellərin ən sadələri başlayırdı neçədən? 7 mənlər. Gördüyünüz bu şamdanların sadə çeşidləri başlayır 110-120 manatdan. Şamdan sayına görə, materialına görə, dizaynına görə fərqli-fərqli çeşidlər var ki, üzü yuxarı qiymət dəyişəcək. Daha sonra burada da yenə belə kristal modelləri var. Baxın, görün nə gözəl görsənir bunlar. Hansının ki qiymətinin deyə bilmirəm. Onları zəng edib, əlaqə saxlayıb, skrin edib şəkili WhatsApp üzərindən göndərə bilərsiniz. Mağazanın WhatsApp qrupu, yeni WhatsApp qrupu da yaradılıb ki, rahat şəkildə satışla məşğul olanlar, mağazalar, təchizatçılar və sair kim ki mütəmadi şəkildə çılçıraq lüstra alıb satışı ilə məşğuldur, onlar da qrupa qoşulub izləyə bilər. Yeni gələn çeşidlərlə, mövcud çeşidlərlə və qiymətlərlə rahat şəkildə tanış ola bilərsiniz. Gördüyünüz bu modellər, misal olaraq sizə yenə qeyd edim, qiymət olaraq bu modelin misal gətirsək 250 manatdır və bu modellərin fərqli-fərqli 250 manata çeşidləri var. Üzü bu tərəfə olan çeşidlər isə həmən bu modellərin daha həcmli və geniş. Bunlar isə standart olaraq 350 manat pərakəndə qiyməti dəyişir. Fərqli-fərqli formaları var. Üçbucaq, dairəvi, uzunsov, iki mərtəbə, tək mərtəbə kimi çeşidləri var. Ümumi olaraq yəni ən sadə çeşidlər LED çeşidlərdir ki, 60-70 manatdan başlayır burada. Üz yuxarı dəyişir. 70-80 manatdan başlayaraq lustra, çılçıraq çeşidlərini pərakəndə qiymətini əldə eləyə bilərsiniz ki, ta ki üzü yuxarı 1000, 1200, 1500 və sair qiymətlərə olan çeşidlər var. Abi 70 manatlığı misal kimi göstərsək hansıdır? LED-lərə 70 manata dediyim nümunə olaraq baxın bu modellərdir. Daha sonra digər tərəfdə də digər modellər var. Belə təkli modellər, kiçik modellər 70 manatdan başlayaraq 80 manat, 70 manatdan pərakəndə satış qiyməti başlayır. Daha sonra isə həcm böyüdükcə 110, 120 manat. Baxın bu ikili çeşidlərdir. Baxın bunlar misal olaraq göstərmək olar. Gördüyünüz iki dənə sallaması var. Belə LED-i var, əyri LED-lər. Bunlar isə 110, 120 manatdan başlayaraq artıq həcm böyüdükcə qiymət ona görə də dəyişir. Baxın bu belə model var, bax bunlar da təkli model. Spanilərdə, yataq otağında, mətbəxdə və sair kimi dəhlizdə istifadə eləyə bilərlər, oluna bilər. 80 manatdır. Daha sonra baxın belə modellər var 120 manata fərqli-fərqli. Yenə də həcm böyüdükcə danışır. Sonra belə şar modellər var. Şar modellərin də ən sadəsi, sadələri gördüyünüz şar modellər isə başlayır 120 manatdan. Baxın burada gördüyünüz altılı şar çeşidləri, ağ işıqla gördüyünüz bu altılı şarlılar qiymət 120 manatdır pərakəndə qiyməti. Yenə şar sayı artdıqca, model artdıqca 8-liklər 150, 180. Baxın belə bronz və bronz altılı bu çeşid misal olaraq 200 manatdır. Belə 150 bunun bir fərqli çeşidi var. Belə 150 manata nümunə olaraq göstərəsi olsaq. Və aşağıda da gördüyünüz fərqli-fərqli yenə də sallama şar modellərinin fərqli çeşidləri var ki, 120 manatdan başlayır pərakəndə qiyməti, 150, 180, 200 və sair qiymətlərində çeşidləri var. Burada da yenə avangard, bunlar avangard nədir? Belə şamdan modellər var. Bunlar da yenə ən sadə çeşidləri başlayırdı. 120-150 manatdan altılılar, orada qeyd etdiyimiz, burada da yenə 12-li, 10-lu, 8-li və sair kimi ölçüləri var. Qiymət də buna görə dəyişəcək. Burada da sallama modellərinin yenə də bir fərqli çeşidləri var. Baxın maraqlı belə bir quş modeli var. Həm dairəvi formada, həm uzunsov formada ofislərdə, obyektlərdə, mənzillərdə də istifadə eləmək olar. Sallama modelləri, buz modelləri, belə-belə fərqli modellər. Daha sonra bayaq qeyd elədiyim 70 manata qeyd elədiyim LED modelləri, baxın buradakılar 70 manatdır. Baxın bunlar təkli, bunlar hamısı abi yekədə axı bunlar. Yox, hamısı 70-ədir bunlar. Hə, 70-ə, 80-ə. 70-80 manata qiymət dəyişir. Gördüyünüz kimi üçlü, ikili, fərqli-fərqli modelləri var. Daha sonra belə bunlar nə hansı Bunlar otaqlar üçün nəzərdə tutulur? Bunlardan istifadə olunur. Terasda ən çox istifadə olunur. Mansardda, teras. Mansarda. Bunlar hamısı standart 60 manat. Orada burada gördüyünüz modellər mansard, teras, bar hissələrdə istifadə oluna biləsi çeşidlərdir. Qiymət standart olaraq 70 60 manat. 60 manatdır standart olaraq üçlü modellərdir. Bunları tək-tək də yığmaq mümkündür və yaxud da bu şəkildə çılçıraq olaraq kimi də üçlü, ikili formada da yığmaq imkanı var. Yəni sifariş verib uyğun yığdıra bilərsiniz. Ona yaxın fərqli çeşidlər var. Qiymət 60 manat. Düşünürəm ki, qiyməti də çox uyğundur. Modellər də fərqli var. Yumru, kvadrat, sallama modellərdir ki, yəni yay mövsümüdür. İnşaatın, təmir tikintinin ən qızğın dönəmidir ki, bu videonu da elə ona görə çəkdik ki, inşaat mövsümü başlayır. Ehtiyacı olanlar rahat şəkildə gəlib buradan seçimlərini eləyə bilər. LED modellərinin baxın fərqli burada növləri var. Baxın belə bütöv işıq salan modeli var. Daha sonra belə uzun modellər var, hansı ki ofislərdə, şirkətlərdə daha çox bu modellərdən rast gəlmək olur. Həmçinin belə dairəvi modellər də var ki, yenə də mənzillərdə, həyət evlərində, mansardlarda otaqlarda istifadə oluna bilərsiniz ki, bunlar da yenə tək mərtəbələri, iki mərtəbəli olaraq qiyməti dəyişir. Tək mərtəbəlilər neçə idi? Bunu neçəyə dedik? Bax, belə standart qiymətləri, məsəl üçün 2 mərtəbəlilər 180 manat, 190 manat. Bir mərtəbəlilər, məsəl üçün təkillər ölçüsünə görə 160 manat, 150 manat. Təkillər 150 manat. Qiymət yenə həcminə görə, ölçüsünə görə dəyişir. İki mərtəbəlilər də 180, 200 manat olaraq fərqli-fərqli dəyişir. Amma işıqlandırması da burada bilmirəm ekranlarda ekran necə yansıyır. Bir 20-25 kvadratlı bir mənzil üçün, otaq üçün kifayət edir. Yəni işıqlandırması daha yaxşı, güclüdür. Burada da yeni gələn çeşidlərdir. Baxın buradan başlayaraq, baxın belə maraqlı sallama, şar modellər var və buradan belə başlayaraq yeni modellərini də qısa olaraq xrustal modellərini göstərim və daha sonra burada yeni gələn xırda şarla olan modelləri göstərəcəm. Onunla da inşallah videomuzu yekunlaşdırırıq. Kristal modellərinin 60 santıdan başlayaraq 60-81 metrə qədər baxın belə modellər var. Bir də daha iri kristalla olan modellər var. Baxın belə sallama. 60-lıqlar başlayır 600 manat, 600-650 manat, 80-liklər 1000-1200, 800-850 manata, 80 santrlığa 1 metrliklər isə 1200 manatdır. Gördüyünüz kimi daha iri həcmlidir, daha lüks evlərdə və sair kimi təmiri ilə məşğulsunuzsa və yaxud da interyer dizayneri işinizi görürsünüzsə, bu kimi məhsulları təklif eləyə bilərsiniz. Belə uzunson model də var. Bunlar da 750 manat təklif olunub pərakəndə satış qiyməti. Yenə də əlavə güzəştlər də, endirimlər də olunur. Alış məbləğinə görə, məhsul sayına görə qiymətlərdə də yenə əlavə güzəştlər olunur. Daha sonra yeni gələn bu xırda şar modellərini göstərəcəm. Burada ən sadə çeşidini, daha doğrusu ən aşağı qiymətə olan sallama modelini 120 manata, 120 manata, 120 manata təklif olunur. Gördüyünüz kimi 2, 3, 3, 12 şarı var. Bunlar da sancaq lampalardır içərisində və fərqli-fərqli şar sayına görə və oturacaq hissəsinin uzunluğuna görə qiymətlər dəyişir. Üzü yuxarı 120 manat, 350 manat, misal olaraq 500 manata bu modellərdir. Gördüyünüz kimi 3 mərtəbə bir modeldir. Bunlar da yenə də həm restoranlarda, həm həyət evlərində, mansardlarda, böyük məkanlarda istifadə eləyə bilərsiniz ki, qiyməti 120 manatdan xırdası başlayır. 350, 500 manat və sair kimi qiymətləri var. Onların həmçinin belə LED modelləri də var, fərqli boyutda. Bunların da qiyməti misal olaraq deyəsək, LED modelləri neçədən? 350, 450 yenə də burada şam sayına görə, lampa sayına görə qiymət dəyişəcək. Bu qədər dostlar. Mağazada baxın belə ən böyük belə şamdan model də var. Yenə də böyük məkanlar üçün, nə bilim, şadlıq evi ola bilər, restoran ola bilər. Ağlınıza gələn, uyğun bildiyiniz məkanlarda yenə uyğun fərqli-fərqli çeşidlər var ki, ehtiyacınız olan məkanınıza görə, evinizin sahəsinə görə gəlib buradan çeşidlərinizi seçə bilərsiniz. Qiymət olaraq qeyd etdiyim kimi, sadə bra çeşidləri 50 manatdan başlayır, LED modellər 70 manatdan başlayır, şamdanlı modellər 120 manatdan başlayır. Fərqli-fərqli büdcənizə uyğun olan modellər də var ki, yeni modellər mütəmadi olaraq gəlməkdədir inşallah. Hansı modellər satışı ilə məşğulsunuzsa və yaxud da ehtiyacınız varsa mağazaya gəlməyi tövsiyə eləyirik ki, ən yaxşı mağazaya gəlib gözünüzlə görüb həm keyfiyyətinə, həm çeşidlərinə daha yaxşı yaxından baxıb seçimlərinizi eləyəsiniz. Gələ bilməyənlər üçünsə bu videonu çəkirik ki, bu video vasitəsilə ən azı qiyabi mağazanla tanış olsunlar. Mağazanla görüntü əlaqə də saxlayıb yenə çeşidlərə, modellərə bir-bir baxa bilərsiniz, sifarişinizi eləyə bilərsiniz. Regionlara və şəhər daxili çatdırılmalar var. Mağazanın WhatsApp qrupu da yaradılıb ki, orada qoşulub mağazalar və satış eləyənlər mütəmadi izləyə bilərlər. Bu qədər. Başqa hər hansı bir yenə sualınız olarsa bizim qeyd etmədiyimiz mağazanın əlaqə nömrələrinə əlaqə saxlayıb öyrənib dəqiqləşdirə bilərsiniz. Ətrafınızda təmir işi ilə məşğul olan interyer dizayner və yaxud da bu məhsulları yeni ev təmir etdirənlər varsa da bu videomuzu həmin şəxslərlə paylaşın ki, onlar da bu toptancı mağazanı tanıyıb gəlib yararlana bilsinlər çeşidlərlə və sair tanış olsunlar. Bu qədər dostlar. Kanala abunə olmağı, video bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.